Bir Şehir ve 24 Saat bu mövsümün ilk buraxılışında sizi Balkan Yarımadasında gizli bir hazine kimi parlayan Albanya'nın canlı ve merkez şehri Tirana ile tanış edecek. İzleyiciler Tirana'da Nermin için hansı tapşırıqları verir? Hello, do you have opinga? Do you have opinga? Opinga? Yes. Bəs 24 saat bu şəhəri gəzməyə və tapşırıqları yerinə yetirməyə bəs edəcəkmi? Bunların hamısı həftənin şənbə günü saat 11:30-da.